Axşamınız xeyir, hörmətli tamaşaçılar. Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zonada salamlayırıq sizi. Studiyada Günel Bəhramqızıdır. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacağıq. İqtisadi Zonanın mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Gələn ildən avtomobil alarkən pulu yalnız nağdsız qaydada ödəniləcək. Bu tələb təkrar bazarda satılan maşınlara da aiddirmi? Minlərlə insanı toruna salan maliyyə piramidaları. Dələduzların qurbanı olmamaq üçün nə etmək lazımdır? Hüquq mühafizə orqanları əhaliyə müraciət etdi. İcarəyə əmlak götürən sahibkarlara şad xəbər. Onların vergi yükünün azaldılması üçün qanuna dəyişiklik təklif olunur. Ağdam Sənaye Parkı üçün ayrılmış 190 hektar ərazinin 74 hektarı minalardan təmizlənib, elektrik enerjisi və su təchizatı sistemi qurulub. İqtisadiyyat Naziri Mikail Cabarov bu barədə məlumat verib. Ağdam Sənaye Parkında artıq müxtəlif çeşidli sintetik xalça, xüsusi və fərdi geyimlər, polimer məhsulları, günəş enerjisi ilə qidalanan işıq dirəkləri və xüsusi dam örtükləri, prefabrik dəmir beton məmulatlarının istehsalı üzrə 5 layihəyə baxılır. Bu layihələr üzrə 1100-dən çox yeni iş yerinin yaradılması nəzərdə tutulur. Ümumilikdə Ağdam və Araz vadisi iqtisadi zonası sənaye parklarına maraq böyükdür. Bu sənaye parklarının rezidenti olmaq üçün sahibkarlar tərəfindən İqtisadiyyat Nazirliyinə 10-a qədər layihə artıq təqdim olunub. Bu layihələrin ilkin investisiya dəyəri 40 milyon manata yaxındır. Az miqdarda pul yatırıb, heç bir əziyyət çəkmədən pul qazanacaqsınız. Dost tanışlarınızı da dəvət edib, daha çox qazana bilərsiniz. Vətəndaşların bir çoxu məhz bu şirinlikləndirici təklifləri aldanaraq maliyyə piramidalarının toruna düşürlər. Bəs belə dələduzların qurbanı olmamaq üçün nə etmək lazımdır? Və ya artıq aldanaraq pulunu itirən insanlar bəs nə etməlidir? Hüquq mühafizə orqanları bununla bağlı əhaliyə müraciət edib. Gəlin izləyək. 10 minə yaxın mən pul ödəmişəm, mən bu səhifəni almağa görə. Okey, mən 200 təklif edirəm. Yox, onda belə çıxır ki, mən boş-boş nə vermişəm bu qədər pulu. 200 dirəkləri, yəni burada belə bir söhbət yox idi. Sadəcə şirkətdə kartın aktivliyi tələb edir, amma görə də müəyyən qədər belə şərtlər qoydu. İndi bunda belə çıxır ki, mən pulumu boş-boş çölə atmışam ki, qardaş, yəni bu düzgün deyil axı. Bu vətəndaş Krod bir maliyyə piramidasının qurbanlarından sadəcə biridir. Onun kimi minlərlə insan bu cür dələduzluq şəbəkəsinin toruna düşərək pulunu itirib. Daxili İşlər Nazirliyinin keçirdiyi son əməliyyatlar nəticəsində cinayətkar dəstənin üzvləri saxlanılıb. Bu cür maliyyə piramidaları əsasən insanları asan yolla gəlir vədi ilə aldadırlar. Maliyyə piramidalarının əsas iş prinsipi bura daha çox insanların cəlb edilməsindən ibarətdir və əks halda onlar insanları aldada bilmirlər və bu mexanizm işi dayanmış olur. Bunun üçün deməli həmin maliyyə piramidalarına ilk cəlb olunmuş şəxslər, yəni zərərçəkmişlər, onlara qoyduqları pul müqabilində müəyyən qədər vəsait ödənilir. Bununla da digər həmin zərərçəkmişlərdən sonra gələn növbəti zərərçəkmişlər bir növ həmin piramidaya qoşulmaq üçün təhrik edilmiş olurlar. Əsası 2018-ci ildə xarici ölkələrdən birində qoyulan Krod bir dələduzluq sxemi Azərbaycanda sosial şəbəkələr vasitəsilə ətrafına xeyli insan cəlb edib. Dəstə üzvləri həmin şəxsləri güya beynəlxalq şirkətə investisiya qoyduqlarını və bu işdən yüksək qazanc əldə etdiklərinə inandıraraq aldadıb. Lakin araşdırdıqda məlum olub ki, dələduz şəbəkənin təklif etdiyi platformaların heç biri fəaliyyət göstərmir. Vətəndaşlara vəd olunan gəlirlər istifadəçilərin hesabında görünsə də, onlar pulları nağdlaşdıra və ya bank kartlarına köçürə bilmirlər. Maliyyə piramidalarının heç bir iqtisadi əsası, iqtisadi bazası yoxdur və insanlar belə bir əsası olmayan piramidalara, onlara söz verilən dividentlərə, gəlirlərə görə maraq göstərirlər. Belə ki, əksər maliyyə piramidaları yüksək faizli gəlir, mənfəət söz verir. Bunun nəticəsində də kütləvilik təmin olunur. İlk qoşulanlar bu xeyri gördüyünə görə bir növ onlar özlərindən sonra gələn şəxslərə həmin piramidalara qoşulmaq üçün nümunə olmuş olurlar. Ekspertlərin fikrincə vətəndaşların bu cür dələduzluq hallarının qurbanı olmasının əsas səbəbi maliyyə savadsızlığıdır. Çünki maliyyə piramidalarında qısa zamanda təklif edilən fantastik gəlirlər reallıqdan çox uzaqdır. Əgər vətəndaşlar pullarını yatırmazdan əvvəl bir qədər araşdırma aparsaydı, belə fırıldaqçıların toruna düşməzdilər.
Misal üçün deyirəm də, 3 ay ərzində 50% gəlir qazanc təklif edilir. Halbuki real sektorda hətta banklar belə 12 ay ərzində ən yaxşı halda 10% gəlir söz verilir. Maliyyə savadı olmayan belə insan başa düşməlidir ki, real sektorda mümkün deyil belə gəlir qazanmaq. Və araşdırmaq lazımdır ki, bu layihənin arxasında hansı komanda durur, hansı şirkət durur və bundan sonra investisiya eləmək lazımdır. Fırıldaqçılar internetdə xüsusi lokal proqramlar vasitəsilə əslində mövcud olmayan kriptovalyutalar yaradaraq, güya onun beynəlxalq valyuta bazarında satışını təşkil ediblər. Bu qayda ilə də şəbəkə biznesinə piramida şəklində çoxsaylı vətəndaşları cəlb edərək, onlara faktiki mövcud olmayan, uydurulmuş kriptovalyuta satıblar. Bəs belə fırıldaqçıların qurbanı olmamaq üçün kriptovalyutanı maliyyə piramidasından necə ayırmaq olar? İlk növbədə həmin sektoru öyrənmək lazımdır. Əgər sizin maliyyə bazarlarının iş prinsipi və ümumiyyətlə kriptovalyutalar haqqında anlayışınız yoxdursa, yaxşı olar ki, bu barədə daha yaxşı bilikli olan ekspertlərindən bunu məsləhətləşəsiniz və yaxud da ki, internetdə bu layihələr haqqında araşdırma aparasınız. Baş prokurorluq vətəndaşlara tövsiyə edir ki, heç bir əziyyətsiz, zəhmətsiz, böyük dividendlər söz verən bu cür təşkilatlara inanmasınlar. Əlavə vəsait gəlir əldə etmək istəyənlər pul vəsaitlərini banklara, maliyyə birjalarına yatıra bilərlər. Belə hallarla qarşılaşan vətəndaşların, eləcə də zərər çəkənlərin Baş prokurorluğun 961 çağrı mərkəzinə, Korrupsiyaya qarşı mübarizə baş idarəsinin 161 qaynar xəttinə və Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng etmələri məsləhət görülür. Ülviyyə Sabirqızı, Sənan Kərimli, Vəfa Şəhlayı, İqtisadi Zona. Gələn ildən avtomobil alarkən ödənişi nağdsız etmək tələb olunacaq. Bununla bağlı nağdsız hesablaşmalar haqqında qanuna təklif edilən dəyişikliklər artıq Milli Məclisdə qəbul edildi. Vətəndaşları maraqlandıran əsas məqam isə bu müddəanın hansı halda tətbiq olunmasıdır. İnsanlar fərdi qaydada maşınlarını satanda da nağdsız ödəniş tələb olunacaqmı? Növbəti sujetdə bütün suallara aydınlıq gətirmişik. Bundan sonra avtomobil alanlar ödənişi nağdsız qaydada həyata keçirəcək. Nağdsız ödənişlər haqqında qanun layihəsinə təklif edilən dəyişikliklər qəbul olunarsa, gələn il yanvarın 1-dən maşın alqı-satqısında bu sistem tətbiq ediləcək. Lakin söhbət yalnız avtomobil satışı ilə məşğul olan obyektlərdən, başqa sözlə, avtosalon və dilerlərdən alınan yeni maşınlardan gedir. Bu birbaşa olaraq avtomobillərin satışı üzrə ixtisaslaşmış təşkilatlar tərəfindən, ixtisaslaşmış vergi ödəyiciləri tərəfindən satılan avtomobillərin satışı üzrə ödənişlərə münasibətdə tətbiq olunacaq. Belə ki, ixtisaslaşmış qaydada, o cümlədən komisyon və ticarət fəaliyyəti qaydasında avtomobillərin satışı üzrə ödənişlər məbləğindən asılı olmayaraq yalnız nağdsız qaydada ödənilməlidir. Bəs qanuna edilən bu dəyişikliyin icra mexanizmi necə olacaq? Yeni maşın alan şəxs nağdsız qaydada hansı üsulla ödəniş etməlidir? Nağdsız hesablaşmalar haqqında qanunda nağdsız ödənişlərin formaları müəyyən olunmuşdur. Bu birbaşa satıcının bank hesabına köçürülməklə, o cümlədən ödəniş terminalları vasitəsilə və yaxud da nağd qaydada satıcının bank hesabına köçürülmə yolu ilə aparılır. Nağd qaydada aparılması məhdudlaşdırılan əməliyyatların mütləq şəkildə nağdsız qaydada aparılması birbaşa vergi ödəyicisinin vəzifəsidir və bu vəzifələrə riayət edilməsinin yoxlanılması da vergi orqanının həyata keçirdiyi operativ nəzarət tədbirinin tərkib hissəsidir. Qanunun tələbini pozan avtomobil satıcıları məsuliyyətə cəlb olunacaq. Belə hala ilk dəfə yol verdikdə aparılan əməliyyatın ümumi məbləğinin 10%, ikinci dəfə olduqda 20%, 3 və daha çox dəfə təkrarlandıqda isə 40% miqdarında maliyyə sanksiyası tətbiq ediləcək. O cümlədən avtosalonlarda post terminal yoxdursa və ya post terminal olduğu halda nağdsız ödənişlərin qəbulundan imtina edilərsə, bu zaman sahibkarları 1000 manatdan 6000 manata qədər cərimə gözləyir. Ekspertlər avtomobil alqı-satqısı üzrə ödənişlərin nağdsız qaydada aparılmasını müsbət qiymətləndirirlər. Hesab edirlər ki, bu dəyişiklik alıcıların xeyrinə olacaq. İlk növbədə fırıldaqçılıq hallarının qarşısı alınacaq. Misal üçün vətəndaşlarımız olub ki, avtomobil alıb, ikinci əl avtomobil, işlənmiş avtomobil alıb. Amma daha sonra məlum olub ki, bu avtomobil artıq yararsızdır, ömrünü başa vurub və onu geri qaytarmaq istəyib. Lakin onu satan şəxs onu geri qaytarmır, çünki vətəndaşın verdiyi məbləğ heç yerdə uçota alınmayıb, heç yerdə qeydiyyatdan keçirilməyib və o avtomobilini geri tələb edə bilmir. İkinci məsələ, bəzən olur ki, kimsə avtomobilini pul müqabilində deməli, etibarnama vasitəsilə avtomobilini satır, pulu da alır, amma daha sonra avtomobilini geri çağırır və deyir ki, mən sizdən heç bir pul almamışam, avtomobilimi geri qaytarmalısınız. Amma belə halların qarşısını almaq üçün bu məbləğlərin uçota alınması olduqca vacibdir.
Amma yeni qayda fərdi şəkildə maşınını satan şəxslərə aid deyil. Bəs belə halda alıcı özünü fırıldaqçılardan necə qorumalıdır? Yaxşı olardı ki, hər bir ikinci əl avtomobil alan, ümumiyyətlə avtomobil alan hər bir vətəndaş pulun uçota alınmasını, hardasa qeydiyyatdan keçməsini, yəni fiks olunmasını çalışsın. Vətəndaş bugün ikinci əl avtomobili alarkən, o notarial qaydada onsuz da deməli etibarnamə alır. Həmin notariuslarda olan banklar var. Bank vasitəsilə pulunu banka köçürüb, deməli satıcı isə daha sonra onun səhərsi günü pulunu bankdan götürə bilər. Ekspert hesab edir ki, qanuna edilən dəyişiklik həm alıcını, həm satıcını fırıldaq riskindən qoruyur. Eyni zamanda avtomobil ticarəti sahəsində hesablaşmalar üzrə şəffaflığın təmin olunmasına, istehlakçıların hüquqlarının müdafiəsinə xidmət edir. Ülviyyə Sabirqızı, Yunis Əhmədli, Vəfa Şəhlayı, İqtisadi Zona. Vergi məcəlləsinə ümumilikdə təklif edilən dəyişikliklər sahibkarlara müxtəlif istiqamətlərdə dəstək verilməsini nəzərdə tutur. Bura vergi yükünün azaldılması ilə yanaşı vergidən azad olunmalar da daxildir. Bununla bağlı ətraflı məlumatı təqdim edirik. Gələn ildən beynəlxalq və tranzit yük daşıması ilə bağlı ekspeditor xidmətlərinin göstərilməsi əlavə dəyər vergisinə 0 dərəcə ilə cəlb olunacaq. Vergi məcəlləsinə bununla bağlı dəyişiklik təklif olunur. Mövcud qanunvericilikdə beynəlxalq və tranzit yük və sərnişin daşıması ƏDV-yə 0 dərəcə ilə cəlb edilsə də ekspeditor fəaliyyətinə görə 18% əlavə dəyər vergisi ödənilir. Təklif edilir ki, ekspeditor fəaliyyəti də 0 dərəcə ilə ƏDV-yə cəlb olunsun. Bunu da həmin sahədə, yəni nəqliyyat ekspedisiya xidməti sahəsində fəaliyyət göstərən yerli müəssisələrə münasibətdə vergi təşviq aləti kimi çıxış edəcəkdir ki, bu da analoji ölkələrdə, yəni digər tranzit ölkələrində analoji fəaliyyətlə məşğul olan xarici müəssisələrə münasibətdə yerli bu fəaliyyətlə məşğul olan müəssisələrin dayanıqlığının təmin edilməsi baxımından mühüm əhəmiyyət kəsb edən bir vergi üzəşidir kimi öz əhəmiyyətini yəni saxlayacaqdır. Vergi məcəlləsinə təklif olunmuş digər dəyişiklik əmlak icarəyə götürən sahibkarlara dəstəyin verilməsi ilə bağlıdır. İcarəçi vergi ödəyicisi tərəfindən həmin əmlaka görə təmir xərcləri çəkilsə də, şəxs həmin təmir xərclərini gəlirdən çıxa bilmir ki, bu da ona münasibətdə əlavə maliyyə yükü yaradır. Və vergi məcəlləsinə təklif olunan dəyişikliyə əsasən isə əsas vəsait əmlak vergi ödəyicisinin balansında uçota alınmasa da, icarəyə götürülmüş belə əmlaka görə çəkilmiş təmir xərcləri, amortizasiya ayırmaları formasında gəlirdən çıxılan xərclərə aid ediləcəkdir. Təklif olunan dəyişikliyə əsasən sahibkarın real xərci gəlirdən çıxılan xərc kimi tanınır və bununla da onun maliyyə yükü azalmış olur. İşğaldan azad olunmuş Zəngilan rayonu ərazisindəki Vejnəli Qızıl yatağında da işlərə başlanılacaq. Azərbaycan hökuməti bununla bağlı Böyük Britaniyanın Anglo-Asian Mining şirkətinə icazə verib. Şirkətin baş icraçı direktoru və prezidenti Reza Vəziri də daxil olmaqla şirkətin yüksək menecment üzvləri dekabrın əvvəlində Vejnəli müqavilə sahəsinə, o cümlədən ərazidəki mövcud mədənləri qiymətləndirmək üçün Zəngilana səfər edəcəklər. Mövcud ehtiyatlar tədqiq ediləcək və analiz üçün geoloji nümunələr toplanılacaq. Bundan başqa yeraltı mədənin hazırda yaşatan olan girişləri tədqiq ediləcək və onların yerləşdiyi yerlərin GPS xəritəsi aparılacaq. Xatırladaq ki, bu yataq hələ Sovet dövründə 1959 və 62-ci illərdə kəşf edilib. Vejnəli yatağında 6,5 ton qızıl, 10,7 ton gümüş və 3000 ton mis ehtiyatı olduğu təxmin edilir. İqtisadi zonada hörmətli tamaşaçılar, Azərbaycanda qeyri-neft sektorunun inkişafı əsas prioritetlərindən biridir. Bu istiqamətdə sahibkarların fəaliyyətinə dövlət müxtəlif formalarda dəstək verir. Və sevindirici haldır ki, son illər sahibkarlıq fəaliyyətlə məşğul olan xanımlarımızın sayı da artır. Xanımları öz biznesini qurmağa daha da həvəsləndirmək üçün hansı addımlar atılır? Bu barədə Azərbaycanda Qadın Sahibkarlığın İnkişafı Assosiasiyasının sədri Səkinə Babayev ilə söhbət edəcəyik. Axşamınız xeyir olsun Səkinə xanım, xoş gəlmisiniz. Hoş gördük. Artıq qeyd etdiyimiz kimi son dövrlər qadın sahibkarlığının inkişafı üçün dövlət tərəfindən müəyyən tədbirlər, müəyyən dəstək proqramları həyata keçirilir və siz son vaxtlar xüsusilə bölgələrimizdə görüşlər keçirirsiniz, təlimlər keçirirsiniz və bizə maraqlıdır ki, bu tədbirlərin tərəfdaşından biri olaraq iştirak etdiyiniz təlimlərdə hansı nəticələr əldə olunur və qadınların ümumiyyətlə bu təlimlərə, sahibkarlığa marağı nə dərəcədədir? Qadınlar ümumiyyətlə bütün dünyada bilirsiniz ki, həssas təbəqələrdən sayılır. Qadınların işə cəlb olunması,
ailə təsərrüfatlarının inkişaf etdirilməsi, evdə məşğulluğun artırılması üçün dövlət tərəfdaşlarımız, xüsusilə də İqtisadiyyat Nazirliyi, İqtisadiyyat Nazirliyi yanında Kiçik Orta Sahibkarlığın İnkişafı Agentliyi, Sosial Müdafiə Nazirliyi və eyni zamanda bilirsiniz ki, bir çox hallarda əsas məhsulun satışıdır. Bunun üçün İqtisadiyyat Nazirliyi yanında bilirsiniz, Asproma var. Bunların dəstəyi danılmazdır, lakin dünyada olan problemlər Azərbaycandan da yan keçməyib. Qadın sahibkarlar, qadın sahibkarlığının inkişafı, eyni zamanda kiçik və orta biznesin inkişaf etdirilməsinə qədər olan icma təsərrüfatlarının inkişaf etdirilməsi, kəndlərdə olan ev təsərrüfatlarına diqqətin artırılması və bu günləri qeyd etdiyiniz kimi son 6 ayda biz demək olar ki, pandemiya dövrünün yumuşalması ilə əlaqədar biz regionlardan yığışa bilmirik. Bütün günü regionlarda ilk öncə seçimlərin olması və ən əsas məsələ isə bizləri maraqlandıran insanları sahibkar ol məqsədinə çatmaq üçün ailə təsərrüfatlarını nə olmasın anlatmaq, izah etmək, evdə məşğulluq və bir sıra bizim bilirsiniz ki, əhali var ki, onlar evdə məşğulluq, ailə təsərrüfatları və sahibkar olmaq məqsədlərdən yayındırılmaq üçün sahibkaram deyil və böyünlər açdırılır. Sonradan bunlar isə biz görürük ki, anlaşılmaz hala gəldiyi üçün uzun müddətlər qeyri-hökumət təşkilatları və dəstək olan təşkilatlara baxmayaraq artıq bunların inkişaf eləyənləri 1-2%-dən yuxarı deyildir. Onun üçün də biz bu məsələdə Azərbaycan Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası bilirsiniz ki, 3 qurumun dəstəyi ilə, ölkə prezidentinin tövsiyəsi ilə yaradılıb. Əlbət ki, qazan-qazan bu qazandır. Bu dəqiqə bizim üçün ən prioritet məsələlərdəndir. Misyon və vizyonumuz da önəmlidir ki, bir çətir altında birləşdirmək qadınları. Onun üçün də güclü qadınlar və bunların hansı ki, klasterləşmiş modelləri var. Onları regionlara daşımaq, cəbhə yanı bölgələrdə bu qadınları inkişaf etdirmək üçün təlim tədrislərinin artırması, seçim turlarının artırılması, onların məqsəd yolunu proqramlarda iştirak etdirilməsi, əlbəttə bizim bilirsiniz ki, bölgələrdə çox gözəl kənd təsərrüfatı üçün lazım olan mümbit şərait var. Ölkədə Kənd Təsərrüfatı Nazirliyi tərəfindən subsidiyalar verilir, lakin bunların xəbəri yoxdur. Və ya bunların məlumatları, qida təhlükəsizliyi var. Qida təhlükəsizliyi ilə bərabər sertifikatların alınması var və bunların kalibirləşməsi var ki, insanların heç xəbəri yoxdur, amma məhsulları var. O yüzden də bunların dövlət orqanları arasında və assosiasiya bir körpü rolunu oynadığı üçün regionlarda olan nümayəndəliklərin yaradılması, nümayəndəliklərdə təlim tədrisin artırılması iki istiqamətdə bizdə gedir. Əsas olaraq assosiasiya nə üçün lazımdır, assosiasiya nə üçün və vacibdir və assosiasiyanın rolunun genişləndirilməsində dövlətlə körpünün yaradılmasında alt deyək ki, müəssisələrin yaradılması, o cümlədən də təlim tədris regionların birləşdi yaradılaraq sonra assosiasiya birləşməsində həmin bu 4 istiqamətin inkişafına dəstək üçün əlimizdən gələni var gücümüzlə çalışırıq ki, dünyada olan mexanizmi, yeni mexanizmlərin Azərbaycana gətirilməsi və onların inkişaf etdirilməsi əsas bizim vizyonumuza daxil olan məsələdir. Özünüz də qeyd etdiniz ki, kifayət qədər bir müddətdir ki, regionlarda olursunuz, deməli tələb var, təklif var, xanımların marağı var. Baxın, bu görüşlərdə xanımları ən çox narahat eləyən onların qayğıları, onların problemləri nədir sahibkar olmaq üçün? Nədən şikayətlənirlər və sizin onlar üçün təklifləriniz nədir? Təkliflərimiz əlbət ki, ancaq və ancaq tələbdən doğur. Bu tələblər əsasında biz ilk öncə araşdırmaları apardıq. Bizim əsas məqsədimiz araşdırmaları genişləndirmək. Çünki bir belə dövlət tərəfindən verilən çox böyük, hansı ki, həm xarici təşkilatlardan olan ictimai əsaslarla və eyni zamanda bildiyimiz kimi bizim ticarət əməkdaşlıqları ilə məşğul olan bir çox xarici təşkilatlar var ki, bunların da çox böyük dəstəkləri olub regionlara. Araşdırmalar zamanı görürük ki, bir çoxları özlərin mən sahibkaram deməklə özlərin hansısa mənada öz təsərrüfatlarını yaratmadan böyünləri açdırmaqla sonra onları likvid edirlər. Likvidlər, çünki bu yoxdur, heç bir aktivi yoxdur. Lakin hər hansı bir layihə əsasında kiçik bir vəsait alıb buna malik olduğu üçün böyünlər açılıb. Onun üçün də biz Sosial Müdafiə Nazirliyinə, Kiçik Orta Sahibkarlıq
agentliyə məlum etdi ki, bir 3 dəfə də biz sahibkarlıq forumu keçirmişik. Sahibkarlıq forumunda həmin bu sosial sahibkarlıq forumunda anlatmışıq ki, əgər sosial məqsədlərlə verilən bu sahibkar ola bilməz. Bu inkişaf məqsədi ilə verilirsə, gələcəkdə ən aşağısı qonşu Türkiyə ölkəsinin Koreyadan olan modellərimiz var ki, sizlər heç vaxt başlanğıcda toxum kapitalın anlayışın mən sahibkarım anlayışı ilə qarışdırmayın. Eləcə də işləmək olmaz. Yeniləşdirmək olmaz. Bax, bütün problemlərin ilkin kökü də bax buradan gəlir. Sonra məsələn də toxumçuluqda baxırıq ki, çox böyük problemləri var bunların. Bunların toxum almaq məqsədi ilə böyünlərin açdırılmasında, eyni zamanda əkin sahələrinin genişləndirməsi məqsədlərində məqsəd yönlü hansısa fikirləri var, ideyaları var. Biznesləri genişləndirmək üçün biznes hansısa planları qurmaq əvəzinə, strategiya qurmaq əvəzinə bunlar sadəcə olaraq mən sahibkaram deməklə və məni niyə dəyərləndirmədin deməklə bir çox hallarda özlərinin hansı ki öz güvənliklərinə güvənərək yox, sadəcə olaraq bir model inşa etmişlər rayonlara getdikləri zaman və bunun üzərində sadəcə olaraq bir qaçış var və xanımlarımıza onların dedikləri ilə arada haradakı çatlar var, bu çatları necə həll edək məsələlərini qoyduğunuz zaman əlbəttə ki, regionlarda çox böyük işlər görmək lazımdır. Şəhərdə artıq inkişaf etmiş sahibkarlar var. Onları isə klaster modelləri kimi təqdim edərək, biri-birinin arasındakı məsafəni kiçildərək daha qısa müddətdə iri sahibkarlıq müəssisələri yaratmaq əlbəttə ki, Azərbaycan xanımlarının haqqıdır. Və təbii ki, indi əsas məsələlərdən biri işğaldan azad olunan ərazilərimizin bərpası, orada iş yerlərinin qurulmasıdır. Və şübhəsiz ki, keçmiş məcburi köçkün olan xanımlarımız öz torpaqlarına, öz doğma torpaqlarına qayıtdıqdan sonra orada müəyyən işlər görmək istəyəcəklər. Varmı elə bir təkliflər bu xanımlardan, yəni bu kateqoriyaya aid olan xanımlardan artıq sizin assosiasiyalar və onlar üçün sizin təkliflər olmasa belə, özünüzün hər hansı bir təklifləriniz, layihələriniz varmı? 440-dan artıq verilən bir layihələr var idi, lakin bundan 40-ı uyğun görülür və biz bunları İqtisadiyyat Nazirliyinə, Kiçik Orta Sahibkarlar Agentliyinə təqdim etmişik. İlk öncə həmin torpaqlarda müraciət varsa, bunları Kiçik Orta Sahibkarlıq, əgər müxtəlif Kənd Təsərrüfatı Nazirliyi istiqamətində olan layihələr varsa, bunları bərabərləşdirərək əsas məqsədimiz də odur ki, olumlu, yəni davamlı, dayanıqlı layihələr olsun. O torpaqlardan işğal altında olub, lakin köçkün həyatı, məcburi köçkün həyatı yaşamış hansı ki var, həmin xanımlarımıza biz xüsusi diqqət göstəririk. Bu xüsusilə arıçılıq da özün göstərir, heyvandarlıqda. Heyvandarlıqla məşğul olmaq istəyən xanımlarımızın biz hesab etmişik. 7%-dən artıq heyvandarlıqla məşğul olmaq istəyən xanımlarımız var ki, biz bu layihələrin üzərində işləyirik. Xüsusilə də quşçuluq, media sahəsində çalışmaq istəyən, cəbhəyanın bölgələrdə media sahəsində eyni zamanda pulsuz olaraq, könüllü olaraq televiziya deyək ki, operatorları işləmək istəyən, fotoqrafçı işləmək istəyən xanımlarımız var ki, biz bunlara xüsusi diqqət veririk. Bu da bizim xidmət sahələrimizin inkişafına gətirib çıxardacaq. Turizmlə bağlı olan məsələlərə gəldikdə isə gözəl bir layihələr önə sürmüş turizmi, sağlamlıq turizmi, ekstrem turizmi sahəsində. Bu sahədə də ilk öncə təlimlərin aparılması, onları təlimləndirmək və xüsusi dilçilərin yetişdirilməsi düşünürəm ki, müvafiq olardı və bunun da Turizm Agentliyi ilə biz dəfələrlə öz layihələrimizi vermişik. Xüsusilə Kiçik və Orta Sahibkarlıq Agentliyindən bu dəstəyi istəmişik və layihələrimiz də artıq verilib. Qadınlarımızın 40-a yaxın dediyim kimi layihələri var. Bu isə əsasən Bakıda və ya Azərbaycanın digər Sumqayıtda istehsal müəssisələri, xidmət sahələri olan məsələlərdir ki, bunlar könüllü olaraq öz pulları hesabına bu məsələlərin açılmasında maraqlıdırlar. Biz də təşəkkür edirik. İşlərinizdə uğurlar arzulayırıq. Bütün xanımlarımıza uğurlar arzulayırıq və sizinlə sağollaşırıq Səknə xanım. Gəldiyiniz üçün təşəkkürlər. Bu həftəlik bu qədər deyirik, hörmətli tamaşaçılar. Siz Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Qarşıda valyuta məzənnəsi haqqında məlumatınız da olacaq. Sağ olun, yenidən görüşmək ümidi ilə.